Hörmətli Ağdaş sakinləri, yüksək keyfiyyət və sərfəli qiymətin ünvanı olan Soil parfüm 2-3 gün qalıcı ətirləri 10 manata təklif edir. Burada sizin özünüzə məxsus ətirlər hazırlanır. Üstündə adınız da yazılır. 5 qram yağ alana 2 qram hədiyə olacaq. Bir sözlə, ətiriniz Soil parfümdən olsun. Ünvan, Ağdaş şəhəri, Heydər Əliyev prospekti 68, Çinay Şiniyat evinin yanı, Müşfiq İsayev məktəbi ilə üz-üzə. Telefon 055-742-62-62.